Narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə tədbirləri çərçivəsində gömrükçülər daha bir uğurlu əməliyyat həyata keçirib. Bu barədə Dövlət Gömrük Komitəsindən məlumat verilib. Bildirilir ki, 107 kilogramdan artıq narkotik vasitə olan heroinin ölkənin gömrük sərhəddindən qaçaqmalçılıq yolu ilə keçirilməsinə cəhdin qarşısı alınıb. Belə ki, Komitənin Cənub Ərazi Baş Gömrük İdarəsi Əməliyyat və Tədqiqat İdarəsinin keçirdiyi əməliyyat tədbiri nəticəsində Astara Gömrük Postunda Azərbaycan ərazisindən transit keçməklə İran İslam Respublikasından Çexiya Respublikasına mozaikalı və instruksiya ilə bəzədilmiş ağac məmulatlar, ağac heykəlciklər və digər dekorativ məmulatlar yükü aparan Ukrayna Respublikası vətəndaşının idarə etdiyi Volvo markalı yük avtomobili saxlanılıb və gömrük yoxlaması tətbiq edilib. Sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük orqanına bəyan edilməli hər hansı predmetin, o cümlədən narkotik və psixotrop maddələrin olmadığını bildirsə də, kinoloji xidmət iti xüsusi işarələrlə avtomobilin qoşqusuna reaksiya verdiyindən yük boşaldılıb və 101 ədəd düzbucaqlı formalı, üzəri mozaikalı panellər əsaslı yoxlanılıb. Baxış zamanı panellərin hər birinin daxilində çərçivə hissələri boyunca yerləşdirilən silindr formalı rezin borular aşkarlanıb. Həmin borunun içərisində isə gömrük nəzarətindən gizlədilən çəkisi 107 kilogram 232 gram açıq qəhvəyi rəngli narkotik vasitə heroin olduğu məlum olub.